Hər vaxtınız xeyirli olsun. Bu videoda önümüzdəki 2 həftə ərzində eBay-də sıfırdan başlayaraq satış həyata keçirməyə çalışacağıq. Yəni bu 2 həftə ərzində biz həm mağaza açmalıyıq, hesabımızı səliqəyə salmalıyıq, məhsulları araşdırıb tapıb və o məhsulları yükləməliyik. Üstəlik 2 həftə ərzində ən az 1 satış həyata keçirməliyik. Elə isə başlayaq. Deməli bu gün ayın 14-üdür. Yəni satış eləmək üçün qarşıda 14 günümüz var. İndi isə daxil olaq eBay-ə və özümüzə bir mağaza açaq. eBay səhifəsinə daxil olandan sonra buradakı register sözünə basıram, yəni qeydiyyatdan keçmək üçün. Burada biznes hesabından və şəxsi hesabdan qeydiyyatdan keçmək olar, mən şəxsi hesabdan qeydiyyatdan keçirəm. Bir parol yaradandan sonra hesabımı yaratmış oluram. Hesab ayarlarına daxil olandan sonra buradakı bəzi məlumatları doğrulamalıyam, yəni adres hissəsi. Bu məlumatları doldurandan sonra davam edirəm və ayarlar hissəsində şəxsi məlumatlar sözünü daxil oluram. İndi isə buradakı məlumatları doğrulamalıyam. Yəni, Gmailimi və nömrəmi. Kənarındakı doğrula sözünə basandan sonra mənə bir kodu göndərəcək və Gmaildən bu kodun nə olduğunu görə bilərəm. Aha, belə bir kod gəldi. Bu kodu kopyalayıb buraya yapışdırıram və təsdiqləyirəm. Gmailimizi doğruladıq. İndi növbəti addım nömrəmizi doğrulamaqdır. Nömrəmizə də kod göndərməyini istəyirik və kodu gələndən sonra bunu daxil edə biləcəyik. Nömrəni də doğrulayandan sonra artıq eləyəcək heç bir şey yoxdur. İndi isə mağazama gedirəm. Təbii ki, hesabımız hələ satıcı hesabı deyil, amma burada dəyişikliklər eləmək lazımdır. Burada haqqında hissəsinə qısa ingiliscə bir mətn yazıram. Dedim ki, salam, mən sizin ev heyvanlarınız və eviniz üçün yaxşı məhsullar satıram və yaxşı qiymətə. Bunu yaddaşda saxlayırıq. Daha sonra özümüzə bir profil şəkli seçməliyik və bu mağazamızı dəyişməliyik. Profil şəklini düzəltmək üçün biz təbii ki, Canva-dan istifadə edə bilərik. Mən özümə hal-hazırda bir niş seçmişəm. Yəni, ev heyvanları məhsulları və ev məhsulları. Ona görə də əgər siz də özünüzə bir niş seçmişsinizsə, ona uyğun ad və profil şəkli yarada bilərsiniz. İndi isə mən profil şəklimi hazırlayayım. İndi isə daxil oluram mağazamı yenidən. Editləyirəm mağazamı və buradakı şəkil hissəsindən, yəni profil şəkli hissəsinə basıram ki, düzəltdiyim profil şəklini bura əlavə edeyim. Profil şəklimi də əlavə elədim, indi isə mağazamın adını düzəltməliyim. Burada da hesab ayarları hissəsindən düzəltmək mümkündür. Yenə daxil oluram hesab ayarlarına və istifadəçi adımı dəyişib qoyuram Pet and Home. Artıq mağazam demək olar ki, hazırdır. İndi edəcəyim şey növbəti günlər ərzində watching eləməkdir. Yəni, axtarıram burada istədiyim bir məhsulu. Yaxşısı bu da elə öz nişimə uyğun məhsulları axtarım. Axtarıram bu kimi məhsulları, yəni xoşuma gələn məhsulları görəndə daxil oluram bunların içərisinə və buradan rənglərini, ölçülərini seçirəm və Add to Watch List deyirəm. Add to Watch List deyəndə bu mənim artıq Watching Listimə əlavə olunur. Yəni, Watching List burada yuxarıda görə biləcəyiniz Watching Listi. Burada daxil olanda bütün watching listinizdə olan məhsulları görməyiniz mümkündür. Mən növbəti bir neçə gün ərzində watching listimə məhsullar əlavə edəcəm. Hesabımı biraz daha köhnə hesab kimi, biraz daha da istifadə olmuş hesab kimi göstərməyə çalışacağam. Təxminən gündə 8-10 arası məhsulu watch listə əlavə edə bilərəm. Aha, əsas səhifəmizə gələndən sonra ilk edəcəyimiz şey buradakı ship to sözünü Azərbaycan Respublikası yox, United States eləməkdir. Yəni bizim satış zonamız, satıcı zonamız Amerikadır. Ona görə də burada da Amerikaya göndər deyə bir seçim eləməliyik ki, bizdə axtarışda nəticələr düz çıxsın. Növbəti olaraq edə biləcəyimiz şey ödəmələr hissəsinə daxil olmaqdır. Buradakı Payment Information hissəsinə daxil olanda, burada davam edəndən sonra Add to Payment Option deyəndə, buradakı seçimlərdən birini əlavə eləmək mümkündür. Təbii ki, ancaq hal-hazırda kart və ya debit kartı, kredit və ya debit kartı əlavə edə bilərik, çünki bizim hesabımız alıcı hesabıdır. Biz bu watchingləri eləyəndən sonra, yəni bir neçə gün watchingləri eləyəndən sonra satıcı hesabına keçə bilərik. Yəni, o zaman Payoneer-i bağlayacaq bu hesabımıza və artıq ondan da bir neçə gün sonra məhsul yükləməyə hazır olacaq. Hələ isə sizlə sağollaşıram, bir neçə gün sonra görüşərik. 4-cü gündən hər birinizə salamlar. Bu keçən 4 gün ərzində ancaq watching eləmişəm. Hətta buradan watch listimə baxıb nə qədər məhsulun olduğunu görə bilərəm. Göründüyü kimi 4 gün ərzində 82 məhsulu watch listimə əlavə eləmişəm. İndi isə məhsul araşdırması edib, məhsul tapıb onu birbaşa yayımlamağın vaxtı gəldi. Məhsul araşdırması edəndə edəcəyimiz ilk şey ana səhifəmizi düzəltməkdir.
Yəni Google Chrome-da və yaxud istifadə etdiyiniz başqa browserlərdə bir neçə səhifəni ard-arda açmağımız lazımdır. Məsələn, mən bu hissəni məhsulları tapmaq üçün istifadə edəcəm. Növbəti hissəni Amazon-dan məhsul araşdırmaq üçün istifadə edəcəm və daha bir yer də açıb bura eBay Fee Calculator yazıram. Yəni komissiyaları hesablamaq üçün də bundan istifadə edəcəm. Bu 3 hissə hamısı hazır olduqdan sonra məhsul araşdırmağa başlaya bilərəm. Təbii ki, məhsul araşdırmaqla bağlı detallı şəkildə video hazırlamışam və təlimin içinə daxil eləmişəm. Amma burada da biraz bəhs eləmək istəyirəm ki, məhsulda birinci önəm verdiyimiz şey satılmasıdır. Yəni, məhsul son günlərdə satılmayıbsa və yaxud son həftədə, heç olmasa son ayda satılmayıbsa, o məhsulu yükləməyin xeyri yoxdur. İndi isə gəlin detallı şəkildə məhsul araşdırmağa başlayaq. Mənim təbii ki, işim heyvan məhsulları olduğuna görə birinci heyvan məhsullarına başlamaq istəyirəm. Ona görə də ilk edəcəyim şey Amazon'da çox satılan məhsulları tapıb eBay-ə yükləməkdir. Əslində, burada bir neçə yöntəm var. Birincisi, eBay-də çox satılan məhsulları tapıb tədarükçülərini tapmaqdır. İkincisi, başqa tədarükçülərimizdə çox satılan məhsulları axtarıb eBay-ə əlavə eləməkdir. Və üçüncüsü isə müxtəlif əlavə proqramlar vasitəsilə, məsələn Zik Analytics və yaxud başqa proqramlar vasitəsilə ümumilikdə çox satılan məhsulları müəyyən edib onları yerləşdirməkdir. Mən burada hər ikisindən istifadə edəcəm. Yəni həm Amazon'da, həm də eBay-də ən çox satılan məhsulları tapmağa çalışacağam. Birinci Amazon'dan başlayıram. Amazon'a daxil olanda burada bestseller hissəsinə daxil oluram, yəni çox satılanlar hissəsi. Və qeyd edim ki, məndə Amazon Prime-dir, yəni pulsuz şəkildə 30 gün istifadə müddətim var. Aşağı indikdə burada həmin bestseller, yəni çox satılan məhsulların kateqoriyalarını görmək mümkündür. Mən burada Pet Supplies seçdim, yəni ev heyvan məhsulları. İndi isə buradakı məhsulları bir-bir araşdırmağa başlayacağım. İlk növbədə birinci ümumi nəzər salmağa çalışıram və gözümə yaxşı dəyən məhsulları seçəcəm. Məsələn, belə bir məhsul var. Bunu kopyalayıram və adını bura yapışdırıram. Axtarışa verəndə baxıram ki, bu məhsul demək olar ki, satılmayıb. Deməli, bu bizim axtardığımız məhsul deyil. Daha sonra yenə aşağı doğru gedirəm və belə bir məhsul var. Bunu da kopyalayıram adını və bura yapışdırıb axtarışa verirəm. Bu məhsul burada satılıb, yəni 15 dollar 6 sentə. Burada isə 9 dollar 71 sent. Nə vaxt satılıb buna baxaq. 12 dekabr 2020. Yəni çoxdan satılıb, bu da bizə lazım deyil. Belə bir məhsul tapdım. Dərman məhsuldur. Deyəsən, itlər üçündür və bu məhsul Amazon'da 11.69-dur, üstəlik 40%-lik bir kupon var. Burada isə qiyməti 16.40-dır. İndi isə bu məhsulu tapandan sonra yenidən bu məhsulun adını burada axtarışa verirəm. Yəni, bu qiymət 16.40 idi. Baxı görək, daha az qiymətə satan var mı? 16.40-dan aşağı satan yoxdur. Deməli, düz məhsuldayıq. İndi isə bunun necə satıldığına baxaq. 160 dəfə satılıb, yəni 160 dənə satılıb bundan. Baxaq görək, son 1 ayda, daha doğrusu son 18 gündə 2 dənəsi satılıb. 1 ay içində 21 dənə satılıb. Belə bir məhsul tapanda, yəni sata biləcəyiniz bir məhsul tapanda nə edirsiniz? Əvvəlcə bir Excel fayli yaratmalısınız. İndi bu faylın sizə örneğini göstərim. Belə bir Excel fayli yaratmağınız lazımdır. Yəni burada məhsulun eBay-də olan linki, məhsulu satacağınız qiymət, məhsulu hardan tapmışsınız onun linki, xərclər, gəlir və məhsulun adı. Bu nə üçün lazımdır? Çünki bu məhsul nə vaxtsa satılanda siz həmin məhsulu gəlib adını kopyalayıb birbaşa Amazon'dan və yaxud başqa tədarükçülərinizdən tapmaq yerinə bu məhsulun linkini buradan kopyalayıb birbaşa həmin yerə gedə bilərsiniz. Çünki ola bilər ki, məhsulun qiyməti dəyişib və yaxud məhsulun tədarükçüsü dəyişib. Buna görə də əmin olmaq lazımdır ki, ilk tapdığınız satıcıdan alırsınız məhsulu. Ona görə mən də belə bir cədvəl hazırlamışam və indi tapdığım məhsulu buraya yerləşdirəcəm. Deməli, mənim tapdığım məhsul budur. Bu məhsulun eBay-dəki linkini kopyalayıram. Gəlirəm bura məhsul hissəsinə yapışdırıram. Daha sonra bu məhsulun Amazon-dakı linkini kopyalayıram. Yenə tədarükçü hissəsinə yapışdırıram. İndi isə məhsulun satış qiymətini hesablamağımız lazımdır. Bu məhsulun burada satış qiyməti 16.40-dır. Təbii ki, bundan aşağı qiyməti yoxdur ki, bu 160 dənə satılıb. Amma Amazon-dakı qiyməti ilə biz bunu daha ucuza sata bilərik. Üstəlik 40% kupon da var, amma bazara o qədər də çox öldürmək olmaz. Ona görə də bundan cəmi 10 sent ya da 20 sent aşağı satmaq mümkündür. Əvvəlcə belə edirik. Daxil oluruq Amazon'a. Amazon'da bunu kartə əlavə edirik. Kartə əlavə edəndən sonra checkout deyirik, yəni məhsulu almağa çalışırıq. Məhsulu almağa çalışanda burada məhsulun son qiymətini görəcəyik. Yuxarıda hər hansısa bir Amerikadakı məntəqədir və
və məhsulun son qiyməti 12.39-dur. Prime olduğuna görə çatdırılma pulsuzdur və son qiymət bizə 12.39 olur. 12.39 olan bir məhsulu 16.40-a burada satmağa çalışsaq, görək biz nə qədər qazanmış oluruq. Daxil oluruq kalkulyator hissəsinə, burada məhsulun qiymətini, yəni item cost hissəsinə 12.39-u yapışdırırıq. Burada isə 16.40, yəni məhsulun satış qiymətinə də 16.40 yapışdırırıq. Təbii ki, bu məhsula sərf edəcəyimiz pul 12.39 olduğuna görə 1.59 elə də pis rəqəm deyil. ROAS dəyəri təxminən 10% olur, amma ilk başlar üçün yaxşıdır. Yəni, ilk başda əsas məqsədimiz məhsul satmaqdır. Üstündə o qədər çox pul qalması bizim üçün önəmli deyil. Onun üçün də bu məhsulu paylaşmağa qərar verirəm və gəlirəm əsas səhifəmizə. Məhsulun artıq qiymətlərini müəyyən eləmişik. Məhsulun satış qiymətini buradan kopyalayıram, gəlirəm cədvəlimə satış qiymətimi yapışdırıram. Daha sonra yenə gəlirəm məhsulun aldığım qiyməti kopyalayıram, gəlirəm yenə cədvəlimdə xərç hissəsinə yapışdırıram və gəlir hissəsinə də bunu kopyalayıb yapışdırıram. Belə, məhsulun adını isə eBay-dəki adını götürürəm, çünki biz də bu adından satışa verəcəyik. Belə, demək olar ki, bir məhsulumuz hazırdır. Yəni, sabah bir gün sifariş yerində biz buradakı adına baxacaq, həmin məhsul olduğunu görəndən sonra burada tədarikçi hissəsindən linkini kopyalayıb birbaşa həmin məhsulu alıb göndərəcəyik. İndi isə məhsulu paylaşmağa çalışaq. Məhsul paylaşanda burada ana ekranda bir neçə səhifə açıq olmalıdır. Mən öz məhsul paylaşma tərzimi deyirəm, sizdə fərqli ola bilər. Mən həmişə məhsulun eBay-də olduğu səhifəsini ən kənara qoyuram və məhsulu paylaşacağım səhifəni, yəni sell hissəsini daxil olacağım səhifəni ortaya qoyuram. Sağ hissədə isə məhsulun Amazon-dakı səhifəsi olur. Burada da məhsulun Amazon-dakı səhifəsini açsaq. Sağ hissədə məhsulun Amazon-dakı səhifəsi və ən axırda isə kalkulyator hissəsini qoyuram. İndi isə məhsulu satmağa çalışaq. Əsas səhifəmə gəlirəm. Buradan sell hissəsinə daxil oluram. Təbii ki, yeni səhifə olduğuna görə list an item deyirəm. Bundan sonra bizə bəzi reklamlar falan gəlir. Biz gəlirik buradan məhsulumuzun adını kopyalayırıq və bura yapışdırırıq. Daha sonra axtarışa verirəm. Axtarışa verəndə burada məhsulların içindən seçə bilərik. Burada 60 tabletdir, burada isə 120 tabletdir. Ona görə də biz hansını seçiriksə, yəni 60 tableti seçmişik, 60 tableti də seçirik. Məhsulun vəziyyətini soruşur, buna da yeni deyəndən sonra davam edirik. Yeni olduğumuza görə bizə bəzi məsləhətlər verir, deyirik ki, buna ehtiyac yoxdur. Burada gördüyünüz kimi məhsulun ilk növbədə adını kopyalayıb yapışdırırıq. Yapışdırandan sonra davam edirik. Bunlar artıq avtomatik şəkildə seçildi, ona görə də bunu seçməyə ehtiyac yoxdur. Əgər seçilməyibsə, siz də çalışın, qabanda search hissəsi olan, yəni axtarışlarda önə çıxan yerlər dolu olsun. Aşağı indikdə məhsulun açıqlama hissəsi var. Məhsulun açıqlama hissəsinə birbaşa Amazon'un da yazıb kopyalaya bilərik, amma mən fərqli üzr edirəm. Mən ilk növbədə məhsulun adını götürüb bura yapışdırıram. Aşağıya About Product yazıram. Və 2 nöqtə qoyandan sonra Amazon'dakı açıqlama hissəsini bura yapışdırıram. Açıqlamanı yapışdırandan sonra biraz daha aşağı inirəm və buradakı bəzi şəkilləri, yazıları kopyalayıb bura yapışdırıram. Məsələn, bu şəkili götürürəm, bura yapışdırıram. Bu şəkilləri də yapışdırandan sonra aşağı hissədə də buradakı kiçik açıqlamanı doldururam. Və demək olar ki, hazırdır. Şəkilləri hələ ki yükləmirəm, şəkilləri ən axırda yükləyəcəm, çünki daha önəmli məsələlər var. Pricing hissəsində, yəni qiymətləndirmə hissəsində formatı auksion yox, buy it now deyirik. Yəni, pul verib alacaqlar. Bundan sonra biz qiyməti bura doldurmalıyıq. Qiyməti dolduranda gəlirəm kalkulyator hissəsində, burada satışı 16.40 idi. Mən biraz daha aşağı vermək istəyirəm, 16.04 yazacaq. 16.04. Bunu satışa bu qiymətə qoyduğuma görə burada da dəyişməliyəm qiymətini. Burada da dəyişirəm qiymətini və gəlir 1.28 göstərir. Təbii ki, bunun hal-hazırda o qədər çox əhəmiyyəti yoxdur. 1.28. Niyə görə belə bir qiymət qoydum? 16.30-u da qoya bilərdim və yaxud 16.35-i də qoya bilərdim. Çünki 16.40 olduğuna görə bunun tərsini qoydum. Yəni 16.04 bu müştərilərə bu məhsul daha ucuzdur hissi verəcək. Yəni
bunların 4 gördüyü hissedə mən 0 qoymuş oluram və 0 gördüyü hissedə mən 4 yazmış oluram. Ona görə də biraz psixoloji olaraq təsir edir. Sayı 1 yazıram, çünki hələ ki bizim məhsul satma sayımız az olacaq. Allow offers, yəni təkliflərə icazə ver. Bunu hər zaman açıq qoyun, çünki sizə təklif edə bilsinlər. Ola bilər ki, 1-2 sent aşağı təklif edərlər və yaxud 1 dollar aşağı təklif edərlər. Daha sonra aşağı eləyəndə add volume pricing var. Yəni, əgər məhsulu 2 dənə alsanız bu qədər indirim olacaq, 3 dənə alsanız bu qədər indirim olacaq. Bunu kimi şeyləri bunu aktiv etməklə edə bilərsiniz. Mənə hələ ki lazım deyil. Schedule your listing sözü o deməkdir ki, listingini, yəni sifarişini hər hansı bir günə planla, həmin gün paylaşılsın. Mənə ehtiyac yoxdur, mən indi paylaşmaq istəyirəm. Aşağı inəndə shipping metodlarını görmək mümkündür. Shipping metodu bu CDM-in üçüncü avtomatik doldurub domestic shipping hissəsinə gələndə burada flat rate eləyirik. Yəni, alıcının məkanından bağımsız olaraq biz müəyyən bir shipping xidməti təklif edirik. Təbii ki, shipping xidmətimiz də free shipping olacaq. Burada offer free shipping sözünü əlavə edirəm və aşağı inirəm. Burada bəzi hissələr var, yəni neçə gündə çatdırılır, location haradır və s. İndi bura daxil olaq. Deməli, hansı neçə gündə çatdırılır, bunu 5 günə qoya bilərsiniz. Məhsulun location-ı haradır, bunu United States seçirik təbii ki, zip kodu da Google'dan Amerika'da hər hansı bir zip kodunu qoya bilərsiniz. Məsələn, Kaliforniya zip kodu. Bunu kopyalayıram, gəlirəm, yapışdırıram. Burada Kaliforniya yazıram. Kaliforniya yazdım. Returns, yəni geri qaytarılmaları qəbul edirik, təbii ki, qəbul edirik. Bunu aktiv edəndən sonra hansı gün ərzində icazə verilir? 30 gün ərzində. Kim ödəyir bu qaytarılmanı? Free for buyer, yəni satıcı üçün pulsuzdur, biz özümüz eləyəcəyik. Garanti də refund garanti, yəni money back, pulunuz geri qaytarılacaq. International returns lazım deyil, çünki biz international shipping edəmirik. Don eləyəndən sonra aşağı edirik. Promoted listings, yəni satışını önə çıxarır, reklam edə, buna ehtiyac yoxdur hələ ki. Payment hissəsinə gələndə burada pioneerimizi bağlamaq lazımdır. Payments managed by eBay deyirik və burada ilk seçimi edirik. Yəni ki, məhsulu sifariş verəndə satıcı pul ödəməlidir. Bunu don deyəndən sonra hazırdır. Aşağı hissədə isə charity sözü var, yəni burada satdığımız məhsulları hər hansı bir quruma bağışlayacaq mı və s. Buna hələ ki ehtiyac yoxdur. İndi isə ən yuxarı gəlirik, şəkilləri və videoları yükləmək zamanıdır. Gəlirəm yenə Amazonda, təbii ki Amazonda bu məhsulun ən keyfiyyətli şəkillərini görmək mümkündür. Bu şəkilləri kopyalayıram, daha doğrusu save as deyirəm və yaddaşa yazıram. Nə qədər çox şəkil olsa, listinginiz bir o qədər çox önə çıxmış olur, ona görə də çalışın bacardığınız qədər çox şəkil toplayın. Bu qədər şəkil kopyalayandan sonra gəlirəm bu şəkilləri bir-bir atıram bura. Deməli belə, hazırda 5 dənə şəklimiz var və bu 5 dənə şəkil demək olar ki, burada şəkillərə nəyindir? Çox güman ki, bu da Amazondan götürüb və yaxud başqa yerdən götürüb, ona görə də rəqibimizə uyğun hərəkət etmək lazımdır. Bu heçsini eləməyib bu şəkilin üstündə olduğu kimi qoyub biz də qoyaq. Bu shippingi və returnləri qəbul edirik, biz də edirik. Pulsuz 3-4 gün shipping təklif edir, bizlərə təxminən bunu kimidir, məncə ona çox önəm verməyəcəklər və aşağıda isə açıqlamanı yazıb. Bu, çox güman ki, dropshipperdir, çünki özünə uyğun bir şey seçib, məsəl üçün, özünə uyğun rənglər seçib, açıqlamanı ayırıb, daha çox peşəkar görməyə çalışır. Daha sonra bunun səhifəsinə baxa bilərik. İndi isə gəlir öz səhifəmizə. Bütün şəkilləri hazırladıq, hər şey hazırdır və list eləyə bilərik. Amma təbii ki, öncə pioneerimizi bağlamaq lazımdır. Bunu list eləyəndən sonra bizə bir error verəcək. Avtomatik şəkildə kod dolduruldu. İndi isə bizi payment hissəsində göndərdik. Yəni ki, pulu qəbul eləmək üçün nədən istifadə edəcəyik. Burada da davam edirəm. Təsdiqləmək üçün nömrəmi istədi. Hazır şəkildə doldurulub. İndi isə mənə kod gəlməlidir. Kodumu bura doldururam. Davam edəndən sonra deyir ki, şəxsi hesab istəyirsən, yoxsa kampaniya hesabı, yəni biznes hesabı deyirəm ki, şəxsi hesab istəyirəm. Yenə davam edirəm. Burada deyir ki, Pioneer hesabın varmı, giriş edirsən, yoxsa birini yaratmaq istəyirsən, deyirəm ki, var hesabım, mən giriş eləmək istəyirəm. Burada əlavə bir səhifə açılır. Təbii ki, Pioneer hesabın məlumatlarını yazıb giriş edəcəm. Pioneer ilə giriş edəndən sonra burada qəbul edirəm və hesabım artıq bağlandı deyir. Davam edirəm. İndi isə burada da davam edirəm. Bu hissədə isə kart nömrəsi əlavə eləməliyəm. Bu hissə nə üçün lazımdır? eBay deyəcək, sənin Pioneer-ində pul olmasa və birinə refund eləməlisən və yaxud komissiya göndərməlisən, onda bu kart vasitəsilə həmin məbləği göndərə bilim. Burada da istədiyiniz bir kartı yaza bilərsiniz. Mən də burada kartımı əlavə edeyim, sonra davam edeyim. Hər şeyi doldurandan sonra davam edə dedim. Və ən son
Bunu da basandan sonra demək olar ki, hesablarımız bir-birinə bağlanmış olur. Hal-hazırda tamamlandı deyir, yəni artıq Payoneer-dən ödəmə ala bilərik. Daha sonra yenidən eBay-ə qayıtdım və satış hissəsinə daxil oldum. Aşağı inəndə təbii ki, hər şey sıfırdır, hələ keçidi satmamışıq. Biraz da aşağı inəndə finish it deyir. Yəni, başladığım məhsulu satışa qoy. Bundan daha aşağı inəndə bizim aylıq satış limitimizi göstərir. Hal-hazırda mən 200 məhsul sata bilərəm. Yəni, fevral ayı ərzində 200 məhsul sata bilərəm, yəni 7000 dollarlıq məhsul. Daha sonra resim draft deyirəm. Yəni, başladığım listingi bitirməyə çalışıram. Belə bir bildiriş gəlir, qəbul elədim. Yenə inirəm ən aşağıya. Bir daha hər şeyin doğru olduğunu kontrol edirəm. Ən aşağı inəndə listed deyirəm. Payoneer B-yə yeni bağladığımıza görə mənim digər hesablaşı məlumatlarım doğrulanmış olsa da yenə də gözləməyimiz lazımdır, təəssüf ki. Burada hal-hazırda edə biləcəyim bir şey yoxdur. Yəni, mən Payoneer hesabımı təsdiq etmişəm, amma Payoneer-ə yeni bir hesab bağladığımıza görə, yəni eBay-i bağladığımıza görə mağazanın təsdiqlənməsi üçün bir neçə gün lazımdır və bu bir neçə gün ərzində də mən yeni məhsullar tapacağım, çünki mənim hal-hazırda 200-dən yuxarı listing şansım var. Yeni məhsullar tapacağım və Payoneer təsdiqlənəndən sonra bu məhsulda yükləməyə qoyacağım. Sizinlə bir neçə gün sonra görüşərik, yəni Payoneer təsdiqlənəndə görüşərik. Hələ isə bu qədər. Payoneer hesabımı təsdiqləyəndə görüşərik. Dünən videonu bitirəndən təxminən 4-5 saat sonra eBay-dən bir mail gəldi ki, hesabınız təsdiqlənib və artıq satış edə bilərsiniz. Ona görə də daxil oluram eBay hesabıma, buradan satış hissəsinə girirəm və aşağı indikdə bitirməyim lazım olan bu listingi görürəm. Resim draft deyəndən sonra yenidən satış səhifəsinə yönəlirəm. Bir daha nəzərdən keçirim, görüm hər şey qaydasındadır. Və ən aşağıda list deyəndən sonra artıq məhsulumu satışa çıxarmış oluram. Və yenidən satış hissəsində girəndə artıq bizi fərqli bir şey qarşılayır. Burada aktiv hissəsində aktiv olan məhsullarımız, sold hissəsində satılan, unsold hissəsində isə satılmayan məhsullarımız göstərir. Bundan sonra edəcəyim tək şey yaxşı məhsullar satıb, önümdə olan təxminən 9 gün ərzində satış eləməyə çalışmaqdır. Ona görə də bütün fikrimi və bütün vaxtımı məhsul axtarışına sərf edəcəm. Bugün fevralın 22-sidir və biz 3 gün öncə paylaşdığımız məhsuldan sifariş almışıq. Əslində sifariş aldığımıza görə bu videonu burada da bitirə bilərəm. Amma geri qalan günlərdə challenge-ın sonuna qədər bu videonu davam elətdirəcəm və maksimum şəkildə satış eləməyə çalışacağım. Beləcə 2 həftəlik challenge-ın sonuna gəldik. Elə isə gəlin aldığımız nəticələrə bir yerdə baxaq. Göründüyü kimi bu 2 həftə ərzində ümumilikdə 8 məhsul satmışıq və bu məhsulların ümumi dəyəri 156 dollar 59 centi. Satdığımız məhsulların hamısı ev heyvanı məhsullardır, çünki bizim nişimiz buydu. Və bu sifarişlərin hamısını göndərmişik. Bir çoxu isə satıb artıq. Ümumi olaraq bu videonun məqsədi ondan ibarət idi ki, 2 həftə ərzində eBay-də hesab açaraq, öz mağazanı yaradaraq, daha sonra həmin mağazaya məhsullar araşdırıb taparaq satış həyata keçirmək mümkündür. Təbii ki, biz 2 həftə ərzində satış həyata keçirmədik. İlk bir neçə gün watching eləməyə getdi və demək olar ki, ayın 20-si məhsulları yükləmişdi və bundan sonra 8 gün ərzində 8 satış həyata keçirmişik. Demək olar ki, günə bir ədəd məhsul satmışıq. Nəticə itibarilə mağazamız bu şəkildə göstərəcəm. Satışı səviyyəmiz yüksəkdir, çünki məhsulların çoxunu 2-3 gün sonra shipping eləmişik. Gördüyünüz kimi burada da çox məhsul yoxdur. Yəni, vaxt ayırıb daha çox məhsullar araşdırsaydım, bəlkə də daha çox satış həyata keçirə bilərdik. Amma məncə bu işin gedişatını və nələr edə biləcəyimizi göstərmək üçün bunlar da kifayətdir. Və beləcə 2 həftəlik maceramızın sonuna gəldik. Təbii ki, bu hesabı bağlamayacağım və eləcə bu niş daxilində, yəni ev heyvanları və ev məhsulları daxilində davam edəcəm, məhsulları yükləməyə çalışacağım. Ən son olaraq isə mənə belə bir video seçmə fikrini verdiyinə görə bu şəhərin sahibinə təşəkkür eləmək istəyirəm. Ümid edirəm ki, faydalı bir video oldu. Növbəti videolarda görüşmək ümidi ilə hələlik.